Prostat adenoması prostatın xoş xəstəli böyüməsinə deyilir və yaşlı kişilərin 50 yaşdan sonra 50%-ında, 70 yaşdan sonra 95%-ında müşahidə edilir. Prostat adenoması diaqnozu, ultrasəs müayinəsi, prostat spesifik antigenin təyini və perirektum, yəni barmaq müayinəsi ilə qoyulur. Prostat adenomasının müalicəsi erkən mərhələlərdə konservativ yolla icra olunur. Lakin sonraki mərhələlərdə cərrahi əməliyyat kimi seçim edilir. Cərrahi əməliyyatın iki növü var. Ənənəvi açıq metodlar və müasir qızıl standart sayılan tur prostat əməliyyatı. Tur prostat əməliyyatı heç bir kəsik və deşik olmadan təbii sidik yollarından girməklə icra olunur. Əməliyyat müddəti çox qısadır, təxminən 40 dəqiqə müddətində əməliyyat icra olunur və xəstə ertəsi gün evə yazılır. Prostat adenomasının müalicəsi düzgün aparılmadıqda və qeyri-peşəkar aparıldıqda bir çox ağırlaşmalar gətirib çıxara bilər ki, bunlara da sidik kisəsinin daşı, divertikulu, kəskin sidik ləngiməsi, kəskin pyelonefrit kimi xəstəliklər aiddir. Bunun üçün bu əlamətləri özünüzdə müşahidə etdikdə mütləq təcili şəkildə həkimə müraciət edin.